Bugün səhər yuxudan duranda artıq dünən axşamdan hiss edirdim ki, hava nəsə yaxşı deyil. Nəsə biraz qəribədir. Ötən gündən etibarən xəbərdarlıq vermişdilər ki, bir neçə gün hava şəraiti dəyişəcək. Amma tam dəqiq məlumatları əlbəttə ki, bizə hazırda Gülnar çatdıracaq. Elə bax, Gülnar Bakı küləyini, belə deyək, küləyinə vuruşur hətta orada deyil. Özündə əks etdir. Bax, Gülnar qoy bizə desin ən son məlumatları hava ilə bağlı. Sabahın xeyri olsun bir daha, Gülnar. Salam, sabahınız xeyir olsun bir daha. Hər kəsi salamlayıram. Küləkli bir Bakıdan, bəli, küləklər şəhəridir Bakı, bunu hamı bilir. Və bugün də səhərini Bakı və Abşeron yarımadası küləkli bir günə açdı. Əslində, bir neçə gün istilərdən sonra, yəni güclü istilər oldu, onlar o cür havadan sonra bu cür bir küləkli, sərin hava, bir çoxuna hava və su kimi gəldi. Bəs bu külək neçə gün davam edəcək? Bu haqda bizə daha ətraflı məlumatı İdrometroloji Proqnozlar Bürosunun əməkdaşı Leyla xanım Mədətova verəcək. Leyla xanım, xoş gördük, sabahınız xeyir olsun. Külək neçə gün davam edəcək və yaxın 2-3 gün ərzində bizi hansı hava şəraiti gözləyir? Salam, sabahınız xeyir. Bugün iyun ayının 6-sı və 7-si Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 6-sında gündüz bəzi yerlərdə arabir yağış yağacağı ehtimal olunur. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu 23-28 dərəcə isti olacaq. Bölgəmizə gəldikdə isə bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli, intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimal olunur. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın maksimal temperaturu mərkəz aran rayonlarında 29-34 dərəcə, dağlarda 15-20 dərəcə isti olacaq. Yağıntılı hava şəraiti bölgələrimizə ayın 8-i gündüzə dək davam edəcək. 8-i gündüz yağıntılar tədricən kəsiləcək, 9-unda əsasən yağmursuz keçəcək. Təşəkkürlər, Leyla xanım, ətrafa məlumat üçün. Bəli, əsən küləkdən, yağan yağışdan, doğan günəşdən asılı olmayaraq, əsas odur ki, günəş hər zaman öz daxilimizdə doğsun, havadan asılı olmayaraq, əhvalınız hər zaman xoş keçsin. Mənlə bugünlük bu qədər, söz sizin hörmətli aparıcılar. Gülnarın istənilən havada bu ədəbi çıxışlarına o qədər xoşuma gəlir ki, hər dəfə çox maraqlı bir təqdimat edir, müsbət enerji alırıq ondan. Təşəkkür edirik, Gülnar.